Mən dostlarımın birinə bir kiçik qəzəl qolu vermişdim. Ona görə bir dənə bala qəzəl oxuram. Çünki qolu vermişdim, qolumdan çönməyəm və o yerinə gətirəm. Bir kiçik qəzəlində sizə qonaq olub sonra sizə Allaha tapşıracağam. Şaxtada, küləkdə, qarda buranda bir cığır ardınca salıram gedəm. Bilmirəm qabaqda daş var, qaya var, yolları yol üstə qalıram gedəm. Mənə bir dil verin, bir saz, bir parmaq, dilqəmin havasın çalıram gedəm. Dənizdən dənizə batıb çıxınca o dərin baxışda dalıram gedəm. Hey özüm özümlə çəngələşirəm, özümü özümdən alıram gedəm. Nə dilək, nə ürək bu yaşayışın üstünə qanımı çalıram gedəm, üstünə qanımı çalıram gedəm.